Bugün Yılmar Hüseynov'un 46 yaşı tamam olur. Onun Əqide dostları Azərbaycanda söz azadlığı, insan azadlığı uğrunda mübarizə aparan insanların bir qismi hər il mart ayının 2-sində və iyul ayının 17-sində Yılmar Hüseynov'un xatirəsini yad etmək üçün bura gəlir. Biz bugün də bura toplaşmışdıq və burada Azərbaycanda Yılmar Hüseynov'un söz azadlığı istiqamətində nə qədər vacib bir işlər görmüş şəxsiyyət olduğu bir daha çıxışlarda qeyd olundu. Eyni zamanda bu qətlin üstünün açılmaması insanlar tərəfindən qəzəblə qarşılanır və bugünkü rejimin bu qətl hadisəsinin üzərini açmaq üçün heç bir təsirli tədbirlər görməməsi onun qətlində hakimiyyətin əli olduğu fikirlərini daha da möhkəmləndirir. Biz ümid edirik ki, yaxın vaxtlarda ölkədə siyasi vəziyyət müsbətə doğru dəyişəcək. Oktyabrda keçirilən seçkilər zamanı Azərbaycan cəmiyyəti təpər göstərərək ölkədə demokratik islahatlara başlamağa nail olacaq və hesab edirəm ki, yalnız bundan sonra Yılmar Hüseynovun da qatillərinin kimlər olduğu üzə çıxacaq. Bugün biz Yılmar Hüseynovun yaxınlarına, ailə üzvlərinə, atasına başsağlığı verdik. Əslində bütün Azərbaycan xalqına onun qətli ilə əlaqədar başsağlığı düşür. Mən bu münasibətlə, yəni Yılmar Hüseynovun qətlə yetirilməsi ilə bağlı bütün Azərbaycan xalqına başsağlığı verməklə yanaşı, həm də onun ad günü münasibəti ilə bütün mütərəqqi insanları, azadlıq sevər insanları təbrik edirəm.